Axşamınız xeyir olsun dəyərli izləyicilər. ARB xəbərin əsas buraxılışına baxırsınız. Xəbərləri isə sizə Aysel Rızaxanlı təqdim edir. Münxendə Prezident İlham Əliyevin Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken və Ermənistanın baş naziri Nikol Paşinyanla birgə görüşü olub. Mühüm görüşün detalları sujetimizdə. Prezident İlham Əliyev Amerika Birləşmiş Ştatları dövlət katibi Antony Blinken və Ermənistanın baş naziri Nikol Paşinyanla keçirdiyi üçtərəfli görüşün detallarını açıqlayıb. Görüş yaxşı keçdi. Məncə konstruktiv keçdi. Bir çox məsələlər, o cümlədən Ermənistanla Azərbaycan arasında sülh sazişinin imzalanması üçün lazım olan şərtlər müzakirə olundu, deyə Prezident İlham Əliyev Münxendə televiziya kanallarına müsahibəsində bildirib. Dövlət başçısı sülh müqaviləsində Qarabağ haqqında hansısa müddianın olmasını qəbul edilməz adlandırıb. Əlbəttə ki, mən öz mövqeyimi bir daha bildirdim. Əsas məsələ ondan ibarətdir ki, bu sülh müqaviləsi beynəlxalq norma və prinsiplər əsasında təşkil edilməlidir, tərtib edilməlidir. Qarabağ haqqında hər hansısa müddənin olması qəbul edilməzdir. Bu haqda da Azərbaycan mövqeyi bildirildi. Biz 3 gün bundan qabaq Ermənistandan bizim təkliflərimizə yeni deməli cavab təklifləri aldıq. Onları indi incələyirik. İlk baxışda Ermənistan mövqeyində tərəqqi var, ancaq kifayət qədər deyil. Biz sərhədlərin delimitasiyası haqqında danışırıqsa, nəzarət buraxılış məntəqələri olmadan bu mümkün deyil. Dövlət başçısı görüş zamanı Zəngəzur dəhlizinin hər iki başında, eyni zamanda Laçın rayonu ilə Ermənistan arasındakı sərhəddə nəzarət buraxılış məntəqələri yaradılmalı olduğunu diqqətə çatdırıb. Biz bu təklifi vermişik. Bugün rəsmən vermişik. Daha əvvəl bu təklif qeyri-rəsmi kanallar vasitəsilə çatdırılmışdır. Ermənistan tərəfindən hər hansı bir mövqe səsləndirilmədi. Yəqin ki, onlara bir qədər vaxt lazımdır bunu müzakirə etməyə. Amma bizim ilkin təəssüratımız belədir ki, həm Avropada, həm Amerikada bizim bu təklifimiz yəni məntiqli hesab olunur və bu hər iki ölkə arasındakı əlaqələrin normallaşmasında da əlbəttə ki, önəmli amildir. Prezident həmçinin İranda Azərbaycan səfirliyinə qarşı törədilən terror aktı ilə bağlı sualı da cavablandırıb. Terrorçunu göndərənlərin, Azərbaycana qarşı bu kobud aktı törədənlərin ədalət qarşısına çıxarılmasının vacibliyini vurğulayıb. Bizim səfirliyə qarşı törədilən terror aktından xəbəriniz var. Bu, Azərbaycan diplomatiyasına qarşı törədilmiş terror aktıdır. Terrorçu 30-40 dəqiqə ərzində silahsızlaşdırılmadı. Polis maşını təhlükəsizlik işçiləri gəlib qayıtdı. Onlar terrorçuya binaya 2 dəfə girməyə icazə verdilər. Bir təhlükəsizlik işçisi öldü, digəri yaralandı. Yalnız bir cəsur təhlükəsizlik işçimiz əli yalın, silahsız şəkildə bəlkə də onlarla Azərbaycanlının həyatını xilas etdi. Çünki diplomatlarımız ailələri, uşaqları ilə birgə həmin binada yaşayırdılar. Biz məsələnin dərhal şəffaf şəkildə araşdırılmasını tələb etdik. Terrorçunun hadisəni törətdikdən sonra İran mediasına müsahibə verməsi onu göstərdi ki, onu bu ölkənin qurumlarından biri göndərib. Digər qəribə hal odur ki, 2 gün sonra o əqli qüsurlu elan edildi. Bu, onu məhkəmədən qurtarmaq cəhdi idi. İran hökuməti şəffaf araşdırma aparmalı, bizi məlumatlandırmalıdır. Terrorçu cəzalandırılmalıdır. Ən vacibi, terrorçunu göndərənlər, Azərbaycana qarşı bu kobud aktı törədənlər ədalət qarşısına çıxarılmalıdır. Biz yalnız bundan sonra münasibətlərin normallaşdırılması barədə danışıqlar apara bilərik. Dövlət başçısı üçtərəfli görüş zamanı Laçın-Xankəndi yolundakı vəziyyətin də müzakirə edildiyini diqqətə çatdırıb. Prezident dekabrın 12-sindən bugünə qədər 2500-dən çox yük maşını və Beynəlxalq Qızıl Xaç Komitəsinin avtomobillərinin həmin yoldan keçdiyini və orada hər hansı blokadanın olmadığını bildirib. Biz haqlı olaraq tələb edirik ki, yataqlarımızın qanunsuz istismarı dayandırılsın və buna nail olmayana qədər əminəm ki, bizim ictimai fəallarımız öz şərəfli missiyalarından əl çəkməyəcəklər. Bugün də bunu çatdırmağa çalışdım, deyə Prezident vurğulayıb.
Azərbaycan və Ermənistan arasında düşmənçilik başa çatmalıdır. Bu barədə Prezident İlham Əliyev Münhen Təhlükəsizlik Konfransının dağları aşmaq, Cənubi Qafqazda təhlükəsizliyin qurulması mövzusunda plenar iclasında çıxışı zamanı deyib. Dövlət başçısı vurğulayıb ki, Ermənistan və Azərbaycan arasında sülh sazişinin imzalanması ciddi fikir ayrılıqlarına malik ölkələrin bir araya gələrək düşmənçilik səhifəsini bağlamasına yaxşı nümunə ola bilər. Bizim öz müharibəmiz var. Yəni 2 il əvvəl biz Azərbaycan müharibəsi 44 günlük bir qələbə ilə bitdi və biz də bilirik ki, müharibə nədir? Necə dəhşətli fəlakətlərə, insanların eyni zamanda necə əziyyət çəkməsinə gətirib çıxartdığını çox əla bilirik. Biz də təbii ki, sülhün bərqərar olmasını Avro-Asiya regionunda istəyirik və Azərbaycan və Ermənistan da gərək artıq uzun müddətdir nifrət və nifaqa son qoyulmalıdır və biz artıq sülh sazişi üzərində işləyirik Ermənistan, Azərbaycan olaraq və ümid edirik ki, tezliklə sülh münaqişəsi imzalanar və bunun özü də nəticə etibarilə vaxtı ilə tarixi eyni zamanda ciddi narazılıqları olan ölkələr bir araya gəlib artıq bu zorakılığa və nifrətə son qoya bilərlər. Avropa İnvestisiya Bankı Azərbaycanın inkişaf gündəliyində duran rəqəmsal transformasiya, bərpa olunan enerji resurslarının inkişafı sahələrində ölkəmizin yaxın tərəfdaşı ola bilər. Bunu Prezident İlham Əliyev Münhendə Avropa İnvestisiya Bankının prezidenti Werner Hoyerlə görüşdə deyib. Dövlət başçısı Azərbaycanın orta dəhliz üzərində yerləşən ölkə olaraq nəqliyyat, logistika potensialının daha da artırılması və azad ticarət zonasının yaradılması planları haqqında məlumat verib. Eyni zamanda ölkəmizdə cəlbedici investisiya mühitinin yaradıldığını bildirib. Werner Hoyer Azərbaycanın Avropa İttifaqının enerji təhlükəsizliyinin təmin olunmasında oynadığı rola görə təşəkkürünü ifadə edib. Görüşdə nümayəndə heyətləri səviyyəsində təmasların davam etdirilməsi və qarşılıqlı maraq doğuran birgə layihələrin müəyyənləşdirilməsi ilə bağlı razılıq əldə olunub. Münhendə Prezident İlham Əliyevin İraq Kürdistan regionunun başçısı Neçirvan Bərzani ilə görüşü olub. Görüş üçün təşəkkürünü bildirən Neçirvan Bərzani İraqın Kürdistan regionu ilə Azərbaycan arasında ortaq tarixi və mədəni əlaqələrlə yanaşı bu regionun Türkiyə ilə də çox sıx münasibətlərinin olduğunu bildirib. Azərbaycanla Türkiyə arasında qardaşlıq əlaqələrinin mövcud olduğunu deyən dövlət başçısı bu çərçivədə üçtərəfli əməkdaşlıq mexanizmlərinin perspektivdə nəzərdən keçirilə biləcəyini qeyd edib. Prezident İlham Əliyev Neçirvan Bərzanini Azərbaycana səfərə dəvət edib. Dəvət məmnunluqla qəbul olunub. Azərbaycanla İtaliya arasında strateji tərəfdaşlıq münasibətləri Prezident İlham Əliyevlə İtaliyanın Leonardo şirkətinin baş icraçı direktoru Alessandro Profumo arasında müzakirə edilib. İtaliyanın Avropa İttifaqı məkanında ölkəmizin ən yaxşı tərəfdaşı olduğunu deyən dövlətimizin başçısı son aylar ərzində İtaliyanın 3 nazirinin Azərbaycana səfərinin əlaqələrimizin inkişafının real göstəricisi olduğunu vurğulayıb. Bu xüsusda ölkəmizin İtaliyanın aparıcı şirkətlərindən olan Leonardo şirkəti ilə əməkdaşlığa xüsusi önəm verdiyini qeyd edib. Azərbaycan Prezidenti müdafiə sənayesi sahəsində mövcud olan əməkdaşlığın daha da genişləndirilməsinin vacibliyini vurğulayıb. Türkiyədə zəlzələdə ölənlərin sayı 40.642 nəfərə çatıb. Ölkənin Fövqəladə Halların İdarə Olunması Agentliyinin sədri Yunus Sezer'in sözlərinə görə 80 ölkə Türkiyəyə axtarış xilas etmə qrupları göndərib, onlardan bəziləri işini yekunlaşdırıb. Azərbaycan xilas edicilərinin bir qrupu isə zəlzələnin ciddi zərər vurduğu Hatay bölgəsində ötən gündən axtarış xilas etmə əməliyyatlarına başlayıb. Axtarış xilas etmə əməliyyatları xüsusi texniki vasitələr, habelə xilas etmə
tədbirlərinin tətbiqi ilə davam etdirilir. Xilasedicilər Türkiyədə dağıntılar altından 53 nəfəri sağ, 771 nəfərin cəsədini çıxarıb. Prezident İlham Əliyevin tapşırığına əsasən Türkiyədə baş vermiş güclü zəlzələnin fəsadlarının aradan qaldırılmasına dəstək məqsədi ilə qardaş ölkəyə göndərilmiş Fövqəladə Hallar Nazirliyinin mobil səhra hospitalları zəlzələnin ciddi zərər vurduğu Qəhrəmanmaraş rayonunda fəaliyyətini davam etdirir. Hospitallarda ötən günlər ərzində 167-si uşaq olmaqla 930 nəfərə yüksək səviyyəli tibbi xidmət göstərilib. Hər cür müayinə və müalicə imkanlarına malik mobil səhra hospitalları fasiləsiz fəaliyyətini davam etdirir. Eyni zamanda Fövqəladə Hallar Nazirliyinin qüvvələri tərəfindən Qəhrəmanmaraşda yerləşən daha 3 müxtəlif ünvanda növbəti çadır şəhərcikləri salınıb. Çadırlarda yaşayan insanlar üçün lazımı şərait yaradılıb, o cümlədən mobil səhra mətbəxi qurularaq qida təminatı təşkil olunub. Türkiyədəki zəlzələnin 13-cü günündə Hatayda aparılan axtarış xilas etmişlərində daha ard-arda 3 möcüzə gerçəkləşib. 296 saatdan sonra biri uşaq olmaqla 3 nəfər dağıntılar altından sağ çıxarılıb. Xatırladaq ki, Qəhrəmanmaraş mərkəzli zəlzələ ümumilikdə 10 şəhərdə öz təsirini göstərib. Əsrin fəlakəti bu saata olan məlumata görə 39.672 nəfərin həyatına son qoyub. Zəlzələ bölgəsində epidemiya riski nəzarət altındadır. Bu sözləri Türkiyənin Səhiyyə naziri Fəxrəddin Qoca deyib. O bildirib ki, zəlzələ nəticəsində xəstəxanalara yerləşdirilənlərin sayı 6108, evə buraxılanların sayı isə 13612 nəfərdir. Son 12 gündə zəlzələ bölgəsində 962482 nəfər ilkin sağlamlıq müayinəsindən keçib. Bağırsak ve üst solunum yolu enfeksiyonlarında gözlenen bir artış olmakla birlikte şu an afete maruz kalan illerimizde ciddi bir halk sağlığı tehlikesi mevcut değildir. Afet bölgesinde olası bulaşıcı hastalıklarla ilgili riskler şu an sürveyans erken uyarı sisteminin kurulmasıyla kontrol altında görünmektedir. Kolera ve tifo gibi hastalıklara rastlanmadı. Güney Azərbaycanın Xoy bölgəsində zəlzələdən zərər görənlərə verilən çadırları hökumət məmurları geri alır. Bu barədə bölgədə olan sosial media istifadəçiləri məlumat yayıb. Onların bildirdiyinə görə məmurlar elektrik enerjisini kəsib, zərər çəkənləri çadırları tərk eləyərək zədəli vəziyyətdə olan evlərinə qayıtmağa məcbur edirlər. Bundan öncə İranın Daxili İşlər Naziri Əhməd Vəhidi zəlzələdən zərər çəkənlər üçün konteyner sığınacaqlar verilməyəcəyini bildirib. Nazirin bu çıxışından sonra Təbrizdə həkimlər öz vəsaitləri hesabına 40 konteyner alaraq xoylulara hədiyyə ediblər. Xoy şəhərində yanvarın 28-i baş verən 5,9 bal gücündə zəlzələdə zədələnən evlərin ümumi sayı 13.200-ə çatıb. Zərər görən evlərin 2120-si yenidən tikilməli, 11.100 ev isə təmir edilməlidir. Hazırda 130.000 nəfər çadır düşərgələrində yaşayır. Minlərlə insana çadır verilmədiyi üçün soyuq havada küçələrdə gecələməyə məcbur olur və ərzaq qıtlığı çəkir. Və ölkə ərazisində yaşanan hadisələrə diqqət eləyək. Ucarda isə evlərdən birinə basqın edilib. Hadisə rayonun Çini kəndində qeydə alınıb. 2 nəfər naməlum şəxs qara maska taxaraq evə girib, mənzil sahibinin əl qolunu yapışqanla bağlayıb, daha sonra ondan 7.000 manatı
alıb qaçıblar. Məlumat polis şöbəsində daxil olduqdan sonra əməliyyat keçirilib. Quldurluğu törətməkdə şübhəli bilinən 2 nəfər saxlanılıb. Tutulan həmin kəndin sakini Müşfiq Kərimov və onun qardaşı oğlu Bakı sakini Cavanşir Kərimovdur. Onlar ifadələrində törətdikləri əməli etiraf ediblər. Saxlanılan şəxslər barəsində həbs qəti imkan tədbiri seçilib. Qardaşım oğlu ilə gedib girmişik Həsənov Nuriyə gilə, əlin qolun bağlamışıq, bu götürüb çıxmışıq, çıxıb getmişik. Elədiyimiz əməllərə görə də peşmanıq. Ucarda həm də onlayn yolla narkotik vasitə alan şəxs saxlanılıb. Rayon sakini əvvəllərdə narkotiklərə görə məhkum olunmuş, ağası Cavadov sifariş elədiyi narkotik vasitəni əldə etdikdən sonra sərnişin qismində taksilərin birinə əyləşib. Arxasınca polis əməkdaşlarının gəldiyini görüb və hərəkətdə olan nəqliyyat vasitəsinin arxa sağ şüşəsindən həmin narkotik vasitələri yolun kənarına atıb. Lakin polis əməkdaşları taksini saxlayaraq sonuncunun qaçmasının qarşısını alıblar. Bundan sonra isə yol kənarına atılan salafan torba həmin ərazidən götürülüb və içərisindən təmiz çəkisi 1 kiloqram 200 qram heroin aşkarlanıb. Faktla bağlı cinayət işi başlanılıb. Rayon məhkəməsinin qərarı ilə ağası Cavadov barəsində həbs qəti imkan tədbiri seçilib. Qəbələdə narkotikin təsiri altında maşın idarə edən sürücü həbs olunub. Polis əməkdaşları yol hərəkəti qaydalarını pozduğu üçün VAZ 2107-nin sürücüsünü saxlayıb. Yoxlama zamanı məlum olub ki, Ağdaş sakini Nurlan Səmədov avtomobili sürücülük hüququ olmadan idarə edib. Bundan başqa onun narkotik vasitənin təsiri altında olmasına dair şübhə yaranıb. Tibbi müayinədən keçirildikdən sonra sürücünün marihuana istifadə elədiyi məlum olub. Nurlan Səmədov barəsində İnzibati Xətalar Məcəlləsinin müvafiq maddələri ilə protokol tərtib edilərək hüquqi qiymət verilməsi üçün rayon məhkəməsinə göndərilib. Məhkəmənin qərarı ilə o 5 sutka inzibati həbs olunub. İsmayıllıda isə zəncirvari qəza olub. Muğanlı İsmayıllı yolunun Baskal qəsəbəsi ərazisi ilə keçən hissəsində yolun buz bağlaması səbəbindən 7 minik avtomobili Mercedes, Opel, Gazelle, Ford, Toyota, Prius, Hyundai, Santa Fe və VAZ 2107 markalı minik avtomobilləri bir-birinə çırpılıb. Bəzi nəqliyyat vasitələri yoldan çıxaraq çökək əraziyə aşıb. Qəza səbəbindən yolda nəqliyyatın hərəkəti təxminən 2 saat ərzində dayanıb. Uzun məsafədə tıxac yaranıb. Əraziyə gələn dövlət yol polis əməkdaşları avtomobillərin hərəkətini bərpa eləyib. Hadisə zamanı xəsarət alan şəxslər 55 yaşlı Zabil Şükürov, 35 yaşlı Mövlud İsrafilov təcili tibbi yardım stansiyasının avtomobili ilə Şamaxı rayon mərkəzi xəstəxanasına aparılıb. Faktla bağlı araşdırma davam etdirilir. Bərk səs gəldi. Maşını daldan vurdular. Opel markalı avtomaşın. Sonra da bu şar açıldı. Maşın bu açılanda tüstü vuruldu. Gözüm görmədi. Düşdüm, maşın gəldi, dayandı. Onda gördüm ki, maşın qabağı dəsilib. Bilmədim, qabağı aradaydı. Bu az hissədir. Hardasa 500 metr yerdədir da. Buz. Qalan yer yaxşıdır. Pis deyil. Yavaş gəldim. Yəni birdən-birə yəni bu sadəcə oradan aşağı olduğuna görə fikir vermədim. Hardasa 300 metrə yer tamamilə buz. Yoldan sürücülərdən söz düşmüşkən dizel mühərrikli avtomobillərin istismarının mərhələlərlə məhdudlaşdırılması istiqamətində işlər görülür. Burada əsas məqsəd ekoloji fəlakətin dərinləşməsinin qarşısını almaqdır. Daha ucuz yanacaqla çalışan dizel mühərrikli avtomobillərin ekoloji təmiz avtomobillərlə əvəz olunması zəruridir deyirlər. Bəs sürücülər bu barədə nə düşünürlər? Yük daşımanı, sərnişin daşımanı həyata keçirən iri tutumlu nəqliyyat vasitələri hazırda dizel yanacağı ilə idarə olunur. Bu yanacağın qiyməti daha münasib olduğundan kiçik nəqliyyat vasitələrində də dizel mühərrikli avtomobillərə üstünlük verənlərin sayı az deyil. Amma yol hərəkətinin təhlükəsizliyinə dair dövlət proqramında ekoloji təmiz avtomobillərdən istifadənin təşviq edilməsi, köhnə nəqliyyat vasitələrinin xüsusilə də dizel mühərrikli avtomobillərin istismarının mərhələlərlə məhdudlaşdırılması istiqamətində işlər görülür.
ekoloji təmiz avtomobilləri həvəsləndirmək üçün, onlardan istifadəni stimullaşdırmaq üçün elektromobillərin həm satışı, həm idxalı əlavə dəyər gərekçəsindən azad olunub, həmçinin elektromobillərin şarjment qurğularının, yəni elektrik doldurma avadanlıqlarının da həm idxalı, həm satışı ədəbiyyatdan azad olub. Eyni zamanda elektromobillər və elektrik doldurucu avadanlığın gömrük rüsumu da götürülübdür, sıfır olubdur. İstehsal tarixi 7 ildən olan, çox olan avtomobillərə, onlarda da ki, dizelə tətbiq olunan aksiz deyək, o əmsalı daha yüksək götürülür ki, yəni ki, köhnə dizellərdən istifadə azalsın. Amma görülən işlər sürücüləri qane etmir. Ekologiyaya çox ziyandır, ancaq bizə baxanda büdcəyə görə bizə sərf eləyir. Ümumiyyətlə, mən benzinlə maşın almıram. Niyə? Dizel gec qutarır, amma benzin bir dənə vurursan, 10 litr vurursan, səhər durursan ki, bakda qalmayıb, bu çox gedir. Hibrid maşını gəlir 20 minə, mən gedirəm ucuz alıram dizeli. Həm işlətməyinə görə, həm ekonomiyasına görə, hər tərəfli dizel avtomobilləri daha çox sərf edir. Benzinlə istifadə etsən, 50-50-yə 50-50-yə bir ziyana gedirsən. İstəyəndə klientdə aşağı yuxarı olanda da apara bilirsən də, razılaşırsan klientinə. Yəni bu barədə dizel sərf eləyir. Mənim üçün hibriddənsə dizel sərfəlidir. Niyə görə? Ona görə ki, bunun ustası zad da var da, ustaya məsələn getmək rahat olur. Dizel 80 köpüyədir, benzin 2 manat. 80 köpük ara 2 manat ara. Mütəxəssislər də cibə qənaət baxımından sürücülərlə eyni fikirdədirlər. Dizel mərişli avtomobillərə maraq artır. İnsanlar yəni yanacağın səbəbindən bunu edirlər. Azərbaycan kimi bir dövlətin düşünürəm ki, benzinlə bağlı qiymət siyasətinə ciddi baxması gərəkir və biz bunu yaxın gələcəkdə gözləyirik. Çünki artıq zavodlar tikilir, 92 markalı benzin istehsal edən, premium benzin istehsal edən zavodlar tikilir. Bu zavodlar tikiləndən sonra qiymət siyasətini stabil saxlaya bilsələr, məsəl üçün 95 premiumu azalda bilsələr, inanın ki, insanların çoxsu könüllü şəkildə bu dizellərdən imtina edə bilər. Amma bugün məcburdular. Ekspertlər onu da deyirlər ki, dizel mühərrikli avtomobillərin yaxın vaxtlarda istifadəsinə məhdudiyyətlərin qoyula biləcəyi real görünmür və bu o halda mümkün olar ki, ölkənin özünün müstəqil avtomobil istehsalı olsun. Çünki bir müddət əvvəl köhnə nəqliyyat vasitələrinin utilizasiyası ilə bağlı verilən qərar da özünü doğrultmadı. Bu da Azərbaycanda utilizasiya sənayesinin olmaması ilə bağlıdır. Belə bir qərar verilə bilər ki, gələcəkdə deyək ki, 2 ildən sonra, 3 ildən sonra, 5 ildən sonra dizel mərkəzi avtomobillərinin ölkəyə gətirilməsi qadağan edilir. Vəssalam. Amma ölkədə istismar olunan həmin dizel mərkəzi avtomobillər yenə də ömrünü başa vurana qədər istismar olunmağa davam edəcək. Çünki bunun qarşısı dünyanın bir çox ölkələrində yalnız bu formada alınıb. Avtomobilini könüllü olaraq utilizasiya verən vətəndaşların alternativ yeni avtomobil ala bilmə imkanlarını yaratmalıyıq. İkinci məsələ ondan ibarətdir ki, utilizasiyanı həyata keçirmək üçün bizim utilizasiya sənayemiz olmalıdır. Məsələn, utilizasiya gedən avtomobillər sökülür, onun deməli, plastik, şüşə, rezin, dəmir hissələri, onlar təkrar emala gedir. Bu təkrar emala mı gedəcək? Yenidən biz ondan nəsə istehsal edəcəyikmi? Yoxsa biz o təkrar emala gedən deməli, ehtiyat hissələrini xarici dövlətlərə mi satacağıq, ixrac edəcəyik? Yəni, bunun üçün ilk növbədə utilizasiya sənayesi yaradılmalı. Hal-hazırda bizdə utilizasiya sənayesi yoxdur. Görünən odur ki, dizel mühərrikli avtomobillərlə bağlı verilən qərarlar, xüsusilə gömrük qiymətlərinə qoyulan artımlar bu nəqliyyat vasitələrinə olan marağı azaltmır. Ekspertlərin fikrincə istismar müddətini başa vuran avtomobillərin utilizasiya prosesinə başlanılmadığı vaxtda dizel mühərrikli avtomobillərin hibridlərlə əvəzlənməsi müzakirə mövzusu ola bilməz. Lamiyə Xəqani qızı, Cavad Qədirov, Südabə Sabir qızı, ARB xəbər. Fevralın sonu, martın ilk həftəsi Zəngilanın Ağalı kəndinə növbəti köç olacaq. Bunu Şərqi Zəngəzur İqtisadi rayonuna daxil olan Cəbrayıl, Qubadlı və Zəngilan rayonlarında prezidentin xüsusi nümayəndəsi Vahid Hacıyev deyib. Onun sözlərinə görə 2022-ci il ərzində Zəngilanın Ağalı kəndinə 66 ailə, 326 nəfər köçüb. Növbəti köç, deməli 2023-cü ildə növbəti köç gözlənilir. Bu ayın sonunda artıq 2 mərhələdən ibarət olan
deməli köç nəzərdə tutulub, ümumi 20 ailə köçməyə nəzərdə tutulur və köç fevralın sonu, martın ilk həftələrində artıq həyata keçiriləcək. Evlər hazırdır, artıq həmin evlər tikintisini başa çatıb və öz sakinləri, Ahal kəndi sakinləri gözləyirlər. Və suya çəkilən yeni avtomobil yolu ödənişli olacaq. Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov Zəngilanda keçirdiyi brifinqdə Şuşaya aparacaq bu alternativ yolun Zəfər yolundan 20 kilometr qısa olacağını diqqətə çatdırıb. Bildirib ki, Şuşa şəhərinin mədəniyyət mərkəzi olduğunu nəzərə alaraq bura turist axını gözlənir və ona görə də qeyd olunan yolun ödənişli olması nəzərdə tutulub. İdarə Heyətinin sədri azad olunmuş ərazilərdə çəkiləcək yolların layihə smeta dəyərinin açıqlanacağı vaxt barədə də məlumat verib. İyul ayında artıq dövlət layihəsi tam təsdiq olunacaq. İşğaldan azad olunmuş ki. Çünki bəzi kəndlər birləşir, rayonların yeri dəyişir. Ona görə də biz də iyul ayında tam qiyməti dövlətə təhvil verəcəyik. Şuşadan daha bir xəbərimiz Xankəndi-Laçın yolunda keçirilən aksiyalardan da ekofəallar artıq 69 gündür ki, etiraz aksiyasında öz tələblərini davam etdirirlər. Aksiyada nələr baş verir, son yeniliklər nələrdir? Əməkdaşlarımız hazırda həmin ərazidə müşahidələrini aparırlar. Baxaq Şuşadan Loğman bizə hansı xəbərləri çatdıracaq? Salam Loğman, buyur müşahidə etdiklərini bizimlə də bölüş. Nə yeniliklər var? Salam, axşamınız xeyir olsun Aysel. Bəli, sənin də qeyd etdiyin kimi Xankəndi-Laçın yolunun Şuşadan keçən hissəsində artıq 10 həftədir ki, Azərbaycan təbiəti və təbii sərvətləri uğrunda Azərbaycan gəncləri durmadan mübarizə aparırlar. İlk gün olduğu kimi tələbləri dəyişməyib. Onlar ilk gündə kimi eyni şüarları səsləndirirlər. Çünki heç bir siyasi tələbləri yoxdur. Əsas məqsədləri ali bir məqsəd uğrunda mübarizə aparırlar ki, və bu mübarizədə də qətiyyətli və israrlılar. Baxın, hazırda axşam olmasına baxmayaraq, şaxtalı bir hava olmasına baxmayaraq Şuşada onların mübarizəsi durmadan davam edir. Qeyd edim ki, Aysel, bugünkü gündə səhər saatlarından etibarən hərəkətliyi başladı. Səhər saat 8 radələrindən etibarən ilkin olaraq Beynəlxalq Qızılxaç Komitəsinə məxsus avtomobilləri biz müşahidə etdik Xankəndi postu istiqamətində və avtomobillərin içərisində müxtəlif yaş qruplarından erməni sakinlər vardı, dinc erməni sakinlər ki, onlar rahatlıqla hərəkət edib bu yoldan hərəkət etdilər və günün ikinci yarısında həmin Beynəlxalq Qızılxaç Komitəsinə məxsus avtomobiller bu dəfə əks istiqamətdə geri qayıtdılar və biz bu dəfə onların maşınların yük hissəsində müxtəlif ölçüdə qutular gördük ki, hansı da orada da ki, Xankəndəki xəstəxana üçün dərman preparatları, tibbi ləvazimatlar, eyni zamanda uşaq qidaları aparılır və gənclərin, yəni ekoaktivistlər ilk gündən buna çox humanistlik göstərərək humanitar məqsədlər üçün yolun açıq olduğunu və buna qarşı çıxmayacağını bildiriblər ki, öhdəliklərinə də bugün 10 həftə olmasına baxmayaraq artıq sadiq qalırlar. Və ardından biz hər iki istiqamətdə, həm Xankəndi-Laçın istiqamətində, eyni zamanda əks istiqamətində Laçından Xankəndiyə doğru gün boyu hərəkətliyi müşahidə etdik ki, bunlar da Rusiya sülh məramlı kontingentinə məxsus avtomobillər idi. Hansı ki, o avtomobillər təminat daşıyan avtomobillərdir və humanitar yardım daşıyan avtomobillərdir, humanitar yüklərin daşınması üçün avtomobillərdən istifadə olunur və ümumilikdə bu saata qədər 75 avtomobil buradan rahatlıqla hərəkət edib və bilirsiniz 10 həftə ərzində daxili qoşunlar da burada gənclərin yanında dayanıblar, onların təhlükəsizliyinin təminatıdırlar. Elə hər dəfədə onların növbə dəyişimində Azərbaycan əskəri bu cür coşquyla qarşılanır. Xüsusilə 44 günlük vətən müharibəsi yadımıza düşür ki, bu günlərdə necə o günlərdə əskərimizə dəstək var idisə, indi də qəhrəmanlarımız o cür coşquyla qarşılanırlar. Bəli, Aysel, buradakı ən son yeniliklər bu saata qədər bundan ibarət idi. Həmkarım Feruz Rasimoğlu və mən bundan sonraki ən son yenilikləri də efirimiz vasitəsilə tamaşaçılarımızın diqqətinə çatdırmağa çalışacağıq. Loğman, təşəkkür edirəm ətraflı məlumatınız üçün və biz isə digər xəbərlərimizlə davam edəcəyik. Paytaxtda kənddən şəhərə yarmarkası təşkil olunub. Növbəti süjetdə qiymətlər və ünvanlar haqqında məlumat alacaqsınız. Paytaxtda bir neçə ünvanda kənddən şəhərə yarmarkaları fəaliyyətə başlayıb. İndi biz həmin yarmarkaya daxil olacağıq və qiymətlərlə tanış olacağıq.
Bunlar sirkədir, kompotdur. Kompotlar 2 manat, sirkələr 5-6 manat. Başqa burada mən yarpaqlar da görürüm. Pip yarpağıdır, İsmaillidə olur, İsmailli meşəsində 5 manat. Bəs o turşularınız necə? Bu turşular 7-yə var, 10-a var, 8-ə var. Razı qiymətlərdir. Bütün məhsulları İsmaillidən mi gətirir? Bəli, bəli. Öz həyətimizdə də istehsal edirik, alırıq da. Saat neçə kimi burada olursunuz? Saat 7-də açılır, axşam saat 8-ə kimi. Ülkədən brokoli burada aktifdir də. Qiymətləri neçədir? Ayrı-ayrı deyil. 1 manata brokoli, 1 manata ülkədən var, 3 manata da var brokoli. Badam var 4 manat 50 qəpikdir. Qoz var 7 manatdır, bir ağacındır. Qoz var fərqli ağacdandır 4 manatdır. Ləpələr neçədir? Ləpələr 11 manata, 10 manata, ondan sonra 13 manata, 12 manata, 16 manata hər cür ləpələrimiz var. Kişmişlər var, sarı kişmiş var 8 manata, qara kişmiş var 10 manata, 12 manata, 7 manata. Xurmalar var 6 manata, 4 manata 50 qəpiyə. Araqislər var 7 manata, 6 manata. Tələbat necədir? Varmı gələn olan? Azdır, çox azdır, həddindən azdır. Yəni qiymətləri salırıq aşağı, yenə tələbat olmur. 80-də, bax bir də 50-yə, bax bir də 40-a, 50-yə, manata və 1.50-yə. Açın deyim sizə, bu almanı. Bu marketin özündə manat yarımdır. Amma biz burada 80-də sata bilmirik. Hastalardan gətirmişik. Öz kənd məhsullarımızın mandalin, apelsin və limonlarımız, ballarımız var. Rəzi qiymətləri olan ballarımız var. 25 manat var, 30 manat var, 40 manatlı balımız var. Mandalin 3 manatlıqdır. Apelsin 2 manat. Baxmayaraq ki, indi hər şey bahalaşır. O zaman məndə olan qiymətlər keçən ildə belə bu qiymətədir. Çeşidlərinə görə və keyfiyyətinə görə qiymətlər dəyişir. 30 manata, 40 manata qədər balımız var. Motal pendirləridir, adi pendirlərdir, yerli məhsullar, Daşkəsən rayonu Xoşbulaq kənd məhsulları. 8 manata var qoyun pendiri, 9 manata keçi pendiri var, 10 manata var, 12 manata varımızdır qoyun pendiri motalda. Yarmarkada məhsul satmaq üçün 56 regiondan 70-dən çox fermer gəlib. Ümumilikdə 80-ə yaxın çeşiddə kənd təsərrüfatı və qida məhsullarını satışa çıxarıblar. Alıcılar qiymətlərdən razı görünür. Necədir ümumiyyətlə qiymət? Yaxşıdır. Başqa yerə baxanda bura yaxşıdır. Badam aldıq, bir də fındıq aldıq. 17 manat badam idi, 10 manat da fındıq idi. Ümumiyyətlə digər yerlərlə müqayisə edirsinizmi qiymətləri bu ərazidə? Mənə elə gəlir pis deyil. Yaxşıdır, pis deyil. Ucuzdur onda. Hə, belə ortada, yəni nə ucuzdur, nə baha. Kənddən şəhərə həftə sonu yarmarkaları Nərmanov rayonu Fətəli Xoyski küçəsi 5, yəni Gənclik metro stansiyasının yanında və Binəqədi rayonu Süleyman Sani Axundov küçəsi 5B İnqilab Kinoteatrının yanında qurulub. Səbinə Qurban, Cavad Qədirov, ARB xəbər. Bugün internet televiziyalarından olan Baku TV-nin 5 yaşı tamam oldu. Əməkdaşlarımız da ad gününü qeyd edən Baku TV ailəsinin qonağı olub. Bugün internet kanallarından biri olan və ən qısa zamanda öz sözünü deyən Baku TV-nin ad günüdür. Elə biz də gəlmişik onların 5 yaşlarını təbrik etməyə. Yanımda televiziyanın baş prodüseri, o cümlədən də kanalda yayımlanan ən baxımlı verilişlərdən birinin aparıcısı və layihənin rəhbəri Arzu Kəlbi var. İstərdim elə ilk onun fikirlərini, təbriklərini alım. Xoş gəlmisiniz Zeynəb. 5 ildir Baku TV fəaliyyət göstərir. 5 il ərzində çox böyük uğurlara imza atmışıq və hər zaman gündəmin nəbzini tutmağı bacarırıq və düşünürəm ki, uğurlarımız da elə gündəmi tutmağı bacarmağımızdadır. 2 ildir mən artıq burada fəaliyyət göstərirəm. Ən qaynar nöqtələrdən operativ şəkildə baş vermiş hadisələri, isti reportajları tamaşaçılarımıza təqdim edirik. Bəli, hazırda isə efir otağındayıq Baku TV-nin. Burada hazırda canlı efir gedir, xəbərlər proqramı. Efir məsuliyyətinin böyük hissəsi də məhz canlı efirdə olan aparıcıların üzərinə düşür və hazırda da canlı efir bitmək üzrədir. Gözləyirik ki, aparıcı da gəlsin.
Bəli, artıq canlı efir bitdi, xoş gördük. Salam. Təbrik eləyirəm 5 yaşınızı və sizin təəssüratlarınız, fikirləriniz. 5 yaşlı kanalımızın artıq 3-cü ilinə mən də şahidlik eləyirəm. İnternet televiziyası olmamıza baxmayaraq, biz ənənəvi televiziyadan heç də geri qalmırıq. Çəkiliş meydançalarında tez-tez rastlaşdığım reportyorlardan biri də Minayədir ilə. İstərdim Minayə, hazırda deyəsən çəkilişə hazırlaşırsan. Bəli, biz 5 ildə necə fəaliyyət göstərmişik, operativ şəkildə ən son məlumatları hadisə yerindən canlı və ya material forması təqdim eləmişik də, hazırda da davam edirik. 4 ildir Bakı TV-də çalışıram. Bu illər ərzində bir çox uğurlara imza atmışıq. İnşallah bundan sonra da uğurlarımız bol olsun. Xəbərləri, hadisələri onların gözü ilə görürük. Yəni operatorların. Odur ki, elə otağa girək görək kimlər var. Elə Zaur buradadır. Hazırda çəkilişə hazırlaşırsan, yoxsa çəkilişdən gəlirsən? Xeyr, çəkilişə hazırlaşıram. Baku TV öz çəkilişlərlə fərqlənir. Biz operatorlar olaraq da fərqli çəkilişlər etməyə çalışırıq ki, Baku TV daha da fərqlənsin çəkilişləri ilə. Biz gündəlik sujetlərlə, materiallarla yanaşı, həm də verilişlərlə geniş auditoriyaya çıxmışıq. Baku TV Audiovizual Şuranın qərarı ilə lisenziyalıq və biz kabel televiziyalarında yayıma başlamışıq və ilk olaraq Connect TV-də artıq tamaşaçılarımız bizi oradan da izləyə bilərlər. Biz də həmkarlarımızı təbrik edirik və uğurlarınız bol olsun deyirik. Və sonda isə sabah bazardır deyib istirahətə yollananlara da xəbərimiz var. Bakı və Abşeron yarımadasında havanın temperaturu 15 dərəcə isti olacaq. Hava yağmursuz keçəcək, bölgələrdə də əsasən yağmursuz hava müşahidə olunacaq. Bəzi yerlərdə duman olacaq, qərb küləyi əsəcək. Havanın temperaturu gecə 3 dərəcə şaxtadan 2 dərəcəyə də isti, gündüz 10-15 dərəcə isti, dağlarda gecə 8-13 dərəcə şaxta, gündüz 2 dərəcə şaxtadan 3 dərəcəyə qədər isti olacaq. Gecə və səhər dağlıq rayonlarda yollar buz bağlayacaq. Bizim bugünə çatdıracaqlarımız bunlardan ibarət idi. Diqqətiniz üçün təşəkkür edirəm. Gecəniz xeyrə qalsın.